Sağ hoş gördük. Uğurlar arzuluyoruz sana. Uzun müddət idi A komandasından uzaq düşmüşdün ve yeniden A kollektivine cəlb olunmuşsan. Hazırlıqda da iştirak edirsən ve 2023-cü ildə rəsmi oyunlarda iştirak eləmək imkanın da var. Ne dərəcədə inanırsan bunu? Özümə inanıram. Komandada qalmaq istəyirəm. Oyunlara çıxıb özümü göstərmək istəyirəm. İnanıram ki, göstərəcəm də. Yoxlama görüşlərində düzdür, sonradan da olsa meydana çıxmışsan, oynamışsan, özünü tam olaraq hazır hesab edirsən? Hazırlaşırıq hələ, hələ tam hazır olmasam da, gələcək oyunlarda hazır olacağım. Və bir qədər də hazırlıq barədə, komandadakı abu-hava, vəziyyət barədə fikirlərini eşidək. Komandada vəziyyət yaxşıdır, yaxşı hazırlaşırıq, çempionata yaxşı hazır olacaq çempionata qədər. Komandamız mövsümün qalan hissəsinə nə dərəcədə hazırdır? Bir yerli və təcrübəli futbolçu kimi. Hələ onu tam dəqiq deyəmərəm, amma yaxşı hazırlaşırıq, məşqlər yaxşı gedir. Belə 26-sı oyuna da yaxşı hazırlaşacaq. Sabah oynayacağıq. Uğur olsun, Vüsal, çox sağ ol. Saxlamayaq səni çox və Ömər Buludov da çağıraq yanımıza. O da yaxınlaşır. Ömər, məşq başlamazdan öncə sənə də fikirlərini eşidək. Xoş gördük, uğur olsun. Toplantı ilə bağlı əvvəlcə fikirlərini eşidək, daha sonra keçək digər suallara. Deməli, birinci gündən baş toplantılarımız fiziki və ağır məşqlər keçdi. İndi sonuncu iki gün qalıb məşqlərimizə və bir oyunumuzda qalıb, onu hazırlaşırıq. İnşallah bu oyunu udaraq və qəlbə nəticəsi qazanaraq gedib çempionatda oynayacaq. Abhava necədir komanda? Abhava məncə çox gözəldir. Yorğunçuluq çoxdur, həqiqətən. Ağır, çünki ağır məşqlər oldu deyə. Belə. Ömər, sağ cinah müdafiə mövqeyində bir çox rəqabətdə olmuşsan, bir çox futbolçu ilə, bir neçə futbolçu ilə rəqabətdə olmuşsan. Daha bir rəqabətə davamlı futbolçu gəldi, milli komandamızın üzvü Höcət Akverdi. Hazırsan mı bu rəqabətə? Həqiqətən rəqabətdə olmaq çox gözəldir. Yəni, həm özünün inkişafına, həm də ki, orada möhkəmlənməyə görə özün üçün çox gözəl bir şeydir. Yəni, həqiqətən hazıram. Yəni, çox xoşdur mənə üçün. Uğur olsun, sən çox saxlamayaq, təşəkkürlər. Sağ olun.